qurular, qorxaqlar, fərarlər rəhbərliyidir. Son 2 il yarım ərzində isə kim rəhbərliyidir? Artıq bütün dünya görür. Və bu ölkəyə hansı ad verməyə olar? Ancaq bir ad, uğursuz ölkə. Və bu uğursuzluğun səbəbi nədir? İşğal. Dəfələrlə mən bunu demişəm. Hər kəs baxa bilər mənim çıxışlarıma, musaibətlərimə. Demişəm ki, bu işğal Ermənistanı uçuruma aparacaq. Demişəm ki biz heç va bu işgalla barışmayacağıq. Gec tez torpağımızı qaytaracağıq. Anca Ermənistan o tarixi şansı itirəcək. Ermənistan bu 30 ilə yaxın bir müddətdə müstəqil ölkə ola bilmədi. Bu gün də müstəqil deyil. Ermənistan faktiki olaraq müstəmləkədir. Buydu mu erməni xalqının arzuları? Buydu mu onların gözləntiləri? Onlar nə üçün müstəqil ölkə ola bilmədilər? İşqala görə. İşqaldan nə qazandılar? Heç nə. Biabr oldular. Siyasi səviyyədə bütün beynəlxalq təşkilatlarda bir fəal işə barararaq onları biabr etdik və bizə lazım olan beynəlxalq hüququ tələb edən qətnamələr, qərarlar qəbul etmişik. Onlar döyüş meydanında məğlub olaraq bütün dünya qarşısında rəzil oldular. Bundan sonra bu damga ile yaşayacaklar. Mağlup edilmiş ülke damgası ile yaşayacaklar. Onlar Bakıda yaşayırdı, Gəncədə yaşayırdı. Başka bizim şehir rayonlarımızda yaşayırdı. Onlara söz deyən var idi. Yox. Onlar bundan məhrum oldular. Bizim xalqımızı oradan qovaraq, etnik temizleme siyaseti apararak buradan da gitmeli oldular. Nə qazandılar? Heç nə. İndi isə bu rəzil durumda bir-birini didirlər, olan-qalan dövlətçiliyi də məhr edirlər. Və mən o vaq demişdim ki, onlar ağıllarını yıxsınlar başlarına, bu işxala son qoysunlar. Bu işğal davam etdikcə Ermənistan inkişaf edə bilməz və bilmədi. Siyasi cəhətdən asılı, hərbi cəhətdən asılı, iqtisadi cəhətdən na tamam. İdeologiya baxımından Iı, çox belə ziyanlı bir ideoloji əsaslar formalaşdırıblar. Bunların ideoloji əsasları yalan üzərində qurulub. Tarixi saxtakarlıq üzərində qurulub. Və keçmiş üzərində qurulub. Saxtalaşdırılmış keçmişdən el çəkə bilməyən ölkə necə qabağa gedə bilər? Baxın, dünyada nə qədər müharibələr olub. Belə bu son 100 il, 200 il götür. Nə qədər insanlar əlalə klub müharibələrdə kim bu ədavəti, kim bu kinini, küfrəti yaşadıb öz ürəyində illərcə kim öz uşaqlarını nifrət deməli hissi ilə böyüdüb. Və bunun gələcəyi budur. Budur bunun gələcəyi. Budur bunun reallığı. İndi Sovet İttifaqı Almaniya ilə müharibə zamanı 10 milyonlarla insan itirildi uş. Onun 20 il keçəndən sonra artıq barışıq olub. İndi bu Rusiya ilə Almaniya arasındakı münasibətlər normal inkişaf edir. Avropa ölkələri özləri Fransa İtaliya ilə nə qədər müxarıbə aparır? Almaniya ilə Fransa nə qədər müxarıbə aparır? Hansı ölkə bu necə deyirlər? Nifrəti öz ürəyində yaşadır bunu? Necə də alu-ulandır. Bax, budur Ermənistanı bu günə salan. Onlar pütün öz bələlərində özləri günahkardı. Və digər tərəfdən qonşularla normal münasibət qura bilməyən ölkə necə inkişaf edə bilər? Türkiyə qarşı ərazi iddiası. Heç ağlı yoxdur. Türkiyə kimi böyük bir ölkəyə qarşı ərazi iddiası. İrəli sürmək özünə qəsd deməkdir. Azərbaycana qarşı ərazi iddiası və ərazi iddiası da onlar müəyyən müddət ərzində reallaşdıra bilmişdilər. İşqal etmişlər bizim torpaqlarımızı. Qonşu xalqi didərgin salmışlar və hesab edirlər ki, onlar haqlıdır. Və saxta tarix yaradırlar. Və bütün başqa ölkələrdən onlar indi yardım gözləyirlər. Elə belə ki, bütün dünya bunlara borçludur. Müstəqil ölkəsən. Müstəqil ölkə kimi yaşa. Müstəqil ölkə kimi yaşayı bilmirsənsə, ged başqa ölkənin tərkibindən gir. Yendir o bayrağı dirəkdən. Dük, qoy cibə və ged başqa ölkənin tərkibində yaşa. Onlar özləri öz bəlalarının səbəbkarlarıdır. Və bəlkə də onlara vurulmuş bu zərbə Onların başına gələn bu hadisələr bəlkə də onları ayırdı ki onlar normal ölkə kimi bundan sonra yaşaya bilsinlər. Əgər düzgün seçim etsələr, əgər qonşularla münasibətləri normallaşdırsalar. Mən nə üçün bu barədə danışıram? Çünki biz bu bölgədə yaşayırıq və istər istəməz bu qonşuluq davam edəcək. İstəsək də, istəməsək də Və mən ölkə prezidenti və ali başqamandan kimi maraqlıyam ki, bölgəmizdə, Cənubi Qafqazda artıq ədavətə son qoyulsun və normal indi işgüzar münasibətlər qurulsun. Hər halda biz bunu istəyirik. Və müharibə dövründə mən demişəm, bir də deyiləm. Biz Erməni xalqı ilə heç bir problemimiz yoxdur. Biz Erməni xalqına qarşı etnik təmizləmə aparmamışıq necə ki onlar bizə qarşı aparıblar. Biz onların tarixi abidələrini dağıtmamışıq. Biz onları qoruyuruq və bildiyiniz kimi bu məsələ ilə bağlı önəmli addımlar atmışıq. Biz onların şəhərlərini dağıtmamışıq. Halbuki dağıda bilərdik. Şəhərə götürənlərdən sonra xan kəndini dağıdmaq nə böyük problem idi. Bir gün ərzində dağıda bilərdik. Elədikmi biz bunu? Yox. Amma onlar nə günə saldılar bizim şəhərlərimizə? Ona görə bizim erməni xalqı ilə problemimiz yoxdur. Və bir də demək istəyirəm ki, vahid Azərbaycan dövlətində yaşayan bütün xalqlar bərabər hüquqlara malikdir. O cümlədən erməni xalqı. Millərlə erməni Azərbaycanda yaşayır. Onlara bir söz deyən var ölkəmizdə? Yox, normal Azərbaycan vətəndaşları kimi yaşayırlar. Və əminəm ki, bu gün Dağlı Qaraqabğda yaşayan ermənilər də gün gələcək, başa düşəcəklər ki, onlar üçün yeganə yol Azərbaycan xalqı ilə yan-bayan yaşamaq, qonşuluq şəraitində yaşamaq və bütün bu çirkin əməllərdən el çəkməkdir. O ki qaldı bu gün Ermənistan tərəfindən növbəti bir Uydurmanın ortalığı atılması, ona da mən aydınlıq gətirmək istəyirəm. İndi belə bir e, rəgam səsləndirirlər ki, güya ki Dağlı Qaraqabaxdan 90 min erməni e, deməli oradan qaçıb qaçqın olub. Bu yalandır. Dağlı Qaraqabax ərazisində və bizim işğal edilmiş torpaqlarda maksimum maksimum 60, 65 min insan yaşayıb. Bu 2-ci Qarabağ müharibəsinə qədər. Hardan biz bunu öyrənmişik? Bizdə operativ məlumatlar. Bizdə o bölgədə bir çox informasiya mənbələrimiz var və bizim uğurlarımızın səbəblərindən biri də məhz bundadır. Biz tam dəqiqliklə bilirdik və bilirik indi orada nə baş verir. Onların xunta başçısı harda gizlənir? la o da yəqin ki bilər ki biz bilirdik. Ona görə burun çıxara bilmirdi küçəyə, bunkerdə otururdu. Bizim məlumatımız var, mənbələrimiz var, pek görgüdləri var. Ona görə mən tam əminliklə deyirəm ki Dağlı Qarabağda o bölgədə işğal edilmiş torpaqlarda maksimum 65.000 insan yaşayıb. Yaxşı belə olan halda 90.000 qaçıqın hardan gəldi? Yenə saxtakarlıq, yenə yalan. Yenə indi maliyyə-maliyyə sürünə sürünə indi onun bunun ətəyindən yaxışacaq ki mənə kömək elə. Mənə kömək elə onların ideologiyasının əsas prinsipidir. Və bu ideologiya ilə hansı xalq inkişaf edə bilər? Ancaq kimdənsə nəsə gözləmək, ummaq və ondan sonra küsmək, incimək, pretenziya irəli sürməyə kimə xeyir gətirib bu günə qədər? Bu açğınların sayı ilə bağlı yalanları biz ifşa edəcəyik və ə, bu qaçqınlar əgər olubsa o bizim günahımız deyil. Çünki biz mülki əhaliyə qarşı vurulmamışıq. Onlar mülki əhaliyə qarşı vurublar. Bizim 94 şəhidimiz var mülki vətəndaşlar arasında. 400-dən çox yaralı mülki şəxs var. 3000-dən çox bizim ə, evimiz dağıdıldı. Onlarda mülki şəxslər arasında itkilər qat-qat aşağıdır. Amma onlar məqsədyönlü şəkildə vururdular. Balistik raketlərlə Gəncəni vurmuşdular. Kaset bombalarla e, Bərdəni vurmuşdular. Fosfor bombalarla bu hərbi cinayətdir. Tərtər şəhəri demək olar ki, dağıdılıb ən çox mermi düşən Tərtəri. Hər saat sər mənə məlumat verilirdi. Nə qədər mermi düşür Gün var idi ki 2000 mermi gündə bir şəhər özdə balaca şəhərdir düşürdü. Bu erməni vəşrili deyilmi? Xocalı soyqırımının təkrarı deyilmi? Görün kimlərlə biz üz-üzəydik və kimi biz məğlub eləmişik. Yenə də deyirəm bu təkşə ərazi bütövlüğümüzün bərpası deyil. Erməni faşizminin belinin qırılmasıdır. Biz bölgenib xilas elədik erməni faşizmindən. Dünyanı xilas elədi ermeni Ama baş bilər. Ama biz imkan vermeyecek. Herkes bunu bilsin. Özümüzü müdafiye etmek için istenilen adım atacağız. Öz vatandaşlarımızı müdafiye etmek için istenilen adım atacağız. Ve hiç kim bizi saklayabilmez. Bu 44 gün ərzində bütün dünya gördü. Hiç kim bizim kabağımızda durabilmez. bize şer koyabilmez. Və bizə müharibənin ilk günlərində şərt qoymaq istəyən, hədələmək istəyən, şerrəmək istəyən ölkələrin bəzi qərb ölkələrinin nümayəndələri sər cavabımızı aldılar. Görnülər ki, biz o ölkələrdən deyil ki, kiminsə qabında baş əyək. Və mən də o liderlərdən deyiləm ki, kimdənsə naysə qəbul edib hansı sözü. Artıqlaması ilə cavab vermişəm və verəcəm lazım gəldikdə. Ona görə əgər erməni faşizmi biri də baş qaldırsa, əgər bizə qarşı hər hansı bir təhrifat törədilərsə, 10 qatını alacaqlar. 10 qatını və heç kim bizi durdura bilməz. Və hal-hazırda Qarabağ bölgəsində mövcud olan coğrafi vəziyyət bizim elbetdəki imkanlarımızı qat-qat artırıb Sadəcə olaraq xəritəyə baxmaq kifayətdir ki, hər kəs görsün ki, kimin əlində hansı imkanlar var. Ona görə mən bir daha ə sözümü demək istəyirəm. İndi Ermənistanda daxili böhran hökm sürür. Bu da təbii dir. Çünki hərbi məğlubiyyət özü də belə biabürçün məğlubiyyət əlbəttə ki, istənilən ölkədə tələatullara gətirib çıxara bilər. Ona görə yəqin ki indi bu böhran da keçəndən sonra əgər Ermənistanda sağlam qüvvələr hakimiyyətə gələrsə biz o sağlam qüvvələrlə normal münasibətlər qurmağa hazırıq. Ancaq canlılarla Azərbaycan xalqının qanını tökənlə bizimlə heç bir əlaqəmiz ola bilməz. Bunu hər kəs bilsin. Və ə, bundan sonra bu bölgədə Azərbaycanın imkanları təbii ki, genişlənəcək, təsir imkanları o cümlədən. Amma bizim imkanlarımız yalnız əməkdaşlığa hesablanıb. Bu günə qədər yaşadığımız bölgədə bütün işlər əməkdaşlığa təkan verilib. Layihələrimiz, energetika, nəqliyyat, humanitar, bütün bu layihələr əməkdaşlığı dərinləşdirir. Bir dənədə biz səf addım atmamışıq. Bir dənədə qonşumuza məsəl üçün hansısa problem yarada biləcək addım atmamışıq. Ona görə qonşu ölkələrlə münasibətlərimiz normaldır, yaxşıdır, deyə bilərəm ki, bir çoxları üçün nümunə ola bilər. Ermənistanın qonşuları ilə münasibətləri nədir? Azərbaycanla belə işqal Türkiyə qarşı ərazi iddiası. Rusiya indi e, necə deyirlər, narazlığını ifadə edir. Mən bunu bilirəm ki, nə üçün İran üzərindən silahları gətirə bilmirlər. Ona görə ki, İran bizim dost, qardaş ölkəmizdir. Ona görə ki, öz hava məkanını bağlayıb bizim xahişimizi nəzərə alaraq, ona görə ki, İslamvi fətronlar gəlib Azərbaycanlıları öldürsünlər. Gürcüstanda da eynidir. İddia irəli sürür. Çünki Gürcüstan da öz hava sahəsini bağlayıb müharibə dövründə və quru yollarla silahların daşınmasına imkan verməyib. O da istəmiyib ki, vəşi düşmən mülki vətəndaşlarımızı öldürsün. Rusiya bunlar iddia qaldırırlar ki, Rusiya bunlara kömək eləmir. Rusiya prezidenti öz müsfabəsində kifayət qədər açıq və tam dəqiq məlumat verdi, öz mövqeyini bildirdi. Azərbaycan üç beynəlxalq güc tərəfindən tanınmış ərazisində müharibə aparırdı. Ona görə burada hansısa bir müttəfiqlik münasibətlərinin qarışmasına imkan yaradılmasından söhbət gedə bilməzdi. Ancaq bunlar hamıya irad tutur. Hamıdan narazıdırlar. Ha, felə təfəkkürlə necə yaşamaq olar? Biz isə bundan sonra İnkişaf yolumuzla da sürətlə gedəcəyik. Biz döyüş meydanında istədiyimizə nail olduq. Əskər zabitlərimiz öz gücünü göstərdi. Siyasi miqyasda biz gücümüzü göstərdik və üçtərəfli bəyanat bizim maraqlarımıza tam cavab verir. Məs buna görə bu bəyanat dünyanın gözü qarşısında imzalandı. Rusya prezidenti və mən, amma Ermənistan baş naziri harda bunu imzalayııb? Onu hələ ki yağın eşmək mümkün deyil. Amma o qədər də önəmli deyil. Hansısa ya anbarda, ya indi qapalı bir yerdə, ya yaşadığı bunkerdə fərqi yoxdur. Onun imzası orada var. O əslində kapitulyasiya aktıdır. Bu Azərbaycanın qələbəsidir. Torpaqlarımızın qayıdmasıdır. Bayrağımızın ucalmasıdır. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Adrud, Suqovşan, Murovdağ şah döyüş meydanında işğalçılardan azad edilib. O cümlədən Laçın rayonunun bir neçə kəndi, Kəlbəcər rayonunun bir issəsi. Bu şərtləndirib bizim qələbəmizi. Və bizim qələbəmiz artıq Ermənistanda böyük problemlər yaratdı. Amma baxın, beynəlxalq təşkilatların buna reaksiyası nədir? Var mı reaksiya? Yox. Ermənistanda gündə hansısa müxalifət lideri həbs olunur. Bu da tamamilə əsasız. Tamamilə əsasız. Bir Qərb ölkəsi buna reaksiya veribmi? Yox. Bunu qınayıbmi? Yox. Əsas müxalifət partiyalarının rəhbərləri həbs olunub. Bir nəfər də söz vermir. Avropa Şurası, hardasan? Azərbaycana xor gözlə baxan, bizi qaralamağa çalışan, hardasan Avropa Şurası? Niyə susursan? Monitoring komitəsi Yaxtakı bir neçə orada mürüzəçi təyin elər bizim Azərbaycan üzrə. Ermənistan monitorinq altında olmalıdır. Niyə susursan apropo şurası? Hansı sənin rəhbərləri? Hansı sənin monitorinq komitəsi, siyasi komitə? Və görmürsünüz ki, repressiya baş alıb gedir Ermənistanda? Görmürsünüz ki, diktator at oynadı? Öylə diktator məğlub edilmiş, rəzil vəziyyətdə olan diktator. Bə nəyə səssiz çıxartırsan? Bahalısız in demokratiyanız, insan haqlarınız. Hə? Cavab var? Yoxdur. Olmayacaq. Mənim sözlərimdən sonra bax görərsiz, olmayacaq. Örd basdır eləyəcək. Örd basdır. Avropa parlamenti Azərbaycana qarşı ondan çox iybəcər yalan üzərində qurulmuş qətnamə qəbul edib. Niyə susursan? Avropa parlamenti. Özüvi Burada dünyanın belə demokratiyanın belə mərkəzi sayırsan. Bir ses çıxart, açıklama ver, beyanat ver, Gına ginen bunu. Dünyanın gözü karşısında diktator bütün müxalifəti məhv Bir adamı öldürüp, o parlamenti zəbt edenler arasında bir nefer artık ölü tapılıb. Nə üçün ses kaldırmışsınız? Niyə? Qeyri-hökumət təşkilatları, müntezem olarak bize karşı çirkin kampanya yaparan niye susursunuz? Niye söz demirsiniz? Ya şu balistik raketle bizi vurdu sustunuz. Kaset bombalarla, fosfor bombalarla bizi vurdu sustunuz. Büyük ülkeler özlerinden Avrupa'nın lideri düzelden ülkeler siz niye susursunuz? Deyin, cevap verin. Yoksa yerinden duran burada bize mız koymak istiyor. Sataşmak istiyor. hamsınca cavabını verirəm. Hamsın artıqlamasıyla Ermənistan diktatoru bunkerdə oturub-tura özünü tamamilə dünyadan, öz xalqından təcrid edib. Azərbaycanda xalq iqtidar birliyi. Bax budur fəq. Budur bizim gücümüz. Bizim gücümüz bax, budur birlikdə. Güç və birlik. Və yəqin ki Azərbaycan xalqı Hmm, xatırlayır ki, son 3-4 il ərzində mən demişdim dəfələrlə öz çıxışlarımda ki, dünya dəyişir, münasibətlər dəyişir, beynaxaq hüquq işləmir, güc amili önə çıxır, kim güclüdür o da haqlı, prinsipi üstünlük təşkil edir. Bütün bunları mənim çıxışlarımda görmək olar. Çünki mən düzgün təhlil eləmişəm beynaxaq vəziyyəti. Deməyə istəmirəm ki, biz də bu yolla gedirik. Yox, bizim <laughs> yolumuz adalet yoludur ve beynalxalq hüquq yoludur. Biz beynalxalq hüququn kenarında bir iş görmemişiz. Ancak demişim ki güç ameli ön plana çıkır ve biz buna hazır olmalıyız. hazırlık işleri gedirdi. Bütün bu iller arzında hem iktisadi sahada hem beynalxalq münasebetler sayesinde ilk növbədə ordu kuruculuğu sayesinde ve bu gücü topladık lazım olan Anda vurduq əzdik düşmənin başını. Elə əzdik ki onu əbədi yadda saxlayacaq. Əbədi o damğanı vurduq. Azərbaycan xalqı müzəffər xalqdır. Azərbaycan ordusu müzəffər ordudur. Biz döyüş meydanında qələbə qazanmışıq, siyasi müstəvidə qələbə qazanmışıq. Torpaqlarımızı işğalçılardan azad etmişik. Bu gün Ağdamın azad olunmasını mən халğıma böyük qürur hissi ilə bu xəbəri çatdırıram, bu müjdəni verirəm. Və bu gün bizim yaşadığımız günlər, yaşadığımız anlar əminəm ki, hər bir Azərbaycanlının yaddaşında əbədi qalacaq. Biz tarix yazırıq. Yeni tarix Xalqımızın, ölkəmizin yeni şanlı tarixini yazırıq. Bu zəfər tarixidir. Bundan sonra biz ilk növbədə işğaldan azad edilmiş torpaqlara vətəndaşlarımızın qaytarılmasını təmin etməliyik. Bütün gücümüzü səfərbər etməliyik, bütün maddi imkanlarımızı səfərbər etməliyik ki, tezliklə vətəndaşlarımızı doğma torpaqlarına qaytaraq Bir də əziz xalqım, əziz ağdamlılar, sizi bu gözəl tarixi hadisə münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Ağdam bizimdir, Qarabağ Azərbaycandır.